Bugün Respublikanın 11 şəhərində 1-ci və 4-cü ixtisas qruplarının abituriyentləri üçün qəbul imtihanı keçirilib. Bu şəhərlərdən biri də Gəncədir. İmtihanda Qərb regionuna daxil olan rayon və şəhərlərin orta məktəbləri bu il bitirən məzunlar iştirak ediblər. İmtihan zamanı təhlükəsizliyin təmin olunması üçün 50-yə yaxın xüsusi dövlət mühafizə xidməti nümayəndələri və Gəncə şəhər baş polis idarəsinin 100-dən artıq əməkdaşı cəlb edilib. Səhiyyə və Fövqəladə Hallar Nazirliklərinin əməkdaşları da imtihan keçirilən məktəblərdə növbə çəkib. Gəncə şəhərində 3178 uşaq abituriyent imtihan verir. Gəncədə 6 binada imtihan keçirilir. Bunlardan təqribən 650-si bu binada, 15 saylı Gəncə şəhər məktəbində keçirilir. Hər şey normal qaydasında keçirilir.